Baxın, hər şey quruyub, torpaq çatlayıb. Yazdan bu yana zəhmət çəkdim, əkdim, amma nəticəsi yoxdur. Qurudu susuzluqdan. Gəlin görün lobya nə vəziyyətdədir. Bu vaxta kimi lobya hələ çiçək də açmayıb. Nunu Cacaninzenin bağı hər il susuzluqdan bu cür quruyur. Hər yaz yağışın ümidinə əkdiyi məhsul gözünün qabağındaca məhv olur. Nunu xanımdan əlavə onun qonşuluğunda yerləşən 40-a yaxın ailə də eyni problemlə əziyyət çəkir. Suvarma suyu ümumiyyətlə gəlmir. Qonşunun evində yanğın oldu. Bir damcı su tapılmadı ki, yanğının qarşısını alaq. Su arxımız olsa da bizim məhəlləyə gəlib çatmır. Küçəni yalnız suvarma suyu deyil, digər sosial məişət problemləri də narahat edir. Onların məhəllələrinə nə bələdiyyə nəqliyyatı işləyir, nə də zibil qutuları var. Sakinlər məcburən məişət qalıqlarını qonşu küçəyə daşıyırlar. Yalnız bizim küçəyə deyil, Sereteli kəndinə ümumiyyətlə su verilmir. Bu da böyük problemlərə səbəb olur. Hektarlarla torpağı olan insanlar var, amma suvarmaq problemdir. Bələdiyyə avtobusu bizim küçədən də keçsə pis mi olar? Avtobusa əyləşmək üçün qonşu məhəlləyə gedəsi oluruq. Zibil qutularımız yoxdur. Bir neçə metr ara qoyaraq da olsa küçəmizə zibil qabları qoyulsa çox sevinərik. Əlimizlə məişət qalıqlarını küçə-küçə daşıyıb aralıya atırıq. Alqet Xram su hovu sistemlərinin rəhbəri Karey məhəlləsində su probleminə münasibət bildirdi. Aleksandr Şukagidze deyir ki, Sereteli kəndində su problemi yoxdur. Sereteli biz suvarma suyu ilə tamamilə təmin etmişik. Hər məhəllədə su var. Karey məhəlləsinin öz su nasosu var. Onu işə sala bilərlər. Məhəllə sakinləri məhsullarını suvara bilərlər. O nasosu işə salmağa mənim hüququm yoxdur. Zibil qutuları ilə bağlı kommunal xidmətinin rəhbəri müsahibə verdi. Leri Mumladze vurğulayır ki, qeyd olunan küçədə bu il zibil qablarının qoyulması planlaşdırılmır. Yerli rəhbərliyin qərarı ilə ola bilsin gələn il büdcədə nəzərə alına. Ona görə də əhali ilin sonuna dək zibil qalıqlarını qonşu küçəyə atmalı olacaqlar. Bu ilki büdcədə adı çəkilən küçə nəzərə alınmayıb. Ola bilsin rəhbərlik gələn il nəzərə ala. Həmin küçəyə qonşu olan küçədə zibil qabları qoymuşuq. Buyursunlar, oraya daşıyıb atsınlar. Cəcanid Zeyinə də suvarma arxına, su gələcəyinə ümid edərək həyatına davam edir. Marneulidə kəndə yardım proqramı ilə mərkəzi büdcədən ayrılan məbləğ əsasında kəndlərdə prioritet məsələlərin həllinə stat verildi. Qızıl Hacılıda daxili yolların təmirinə 60 min lari nəzərdə tutulub. Bu kənddə layihə ilə nəzərdə tutulmuş daxili yollara xır səpilir. Kənd müvəkkilinin sözlərinə görə yolların təmirindən sonra Qızıl Hacılının mərkəzi yoluna dayanacaqlar quraşdırılacaq. Bir neçə yerə də su kəməri çəkiləcək. İdman zalının inşasına da başlanılacaq. Bütün yollarımız palçıq olurdu, məktəbə gedən dəyəklərimiz batırdı, ta düzəlir yollarımız, ta batmayacaq. Bugün biz Allahın köməli ilə bu təmirə başladıq. Birinci növbədə məzarlığın yolunu düzəltdik 200 metr. İndi ikinci işimiz də burada başladıq. Burada 88 metrlikdir. Bundan sonra çox yolların düzəlməsi üçün vaxtımız var. Hamısını düzəldəcək, bütün yazılmış yolların hamısını təmir edəcək. Yan layihədə başqa şeylərimiz odur ki, dayanacaqların qurulması, su kəmərinin çəkilməsi, iki küçə üçün tutulmuş su kəmərləri, içməli suların kəmərləri çəkiləcək, idman zalının tikilməsi. İşin proyekti Joy hazırdır, yaxın günlərdə işə başlanılacaqdır. Dövlət Nəzarət Xidməti siyasi partiyalara seçki qabağı maliyyə qaydalarını təqdim etdi. Qanunla nəzərə alınmış maliyyə qaydaları prezident seçkilərində iştirak edən partiyaları məcbur edir ki, onlar qeydiyyatdan keçəndən 5 gün sonra fond yaradalar.
Qeyd olunan fondla seçki qabağı kampaniya maliyyələşir. Maliyyə bəyannaməsinə gəldikdə isə onu partiyalar 3 həftədən bir təqdim etməlidirlər. Baş nəzarətçinin sözlərinə görə ilk bəyannaməni etmələri üçün partiyalara 4 gün vaxt verilir. Laşa Todua deyir ki, bənzər konsultasiyalar seçki qabağı proseslərin şəffaflığını və partiyaların bərabər şəraitdə fəaliyyət göstərməsini təmin edir. Daxili İşlər Nazirliyi bağlı qapılar arxasında keçirilən görüşdən kadrlar yayımlayır. Nazirliyin yayımladığı video lent görüş başlayana dək çəkilib. Nazir görüş iştirakçılarına xəbər verir ki, aralarında ürəyi zəif olanlar varsa bayra çıxa bilərlər. Gürcistanın Daxili İşlər Naziri İrakli Qaribaşvilinin sözlərinə görə kadrlarda insanların sifəti maksimal dərəcədə qapanıb. Amma buna baxmayaraq görüşdən çıxanlar deyirdilər ki, yenə də insanların kimliyini gizlətmək olardı. Xatırladaq ki, Daxili İşlər Nazirliyinin məlumatına görə bir neçə gün əvvəl Samegrelo'da tapılan zirzəmidən silahlar, narkotik vasitələr və İnsanlara verilən əziyyətləri əks etdirən video lent çıxarılıb. Tapılan kadrları iyunun 19-unda Daxili İşlər Nazirliyi əvvəlcə diplomatlara, sabahsı gün isə mətbuat və qeyri-hökumət təşkilatlarına təqdim etdi.